Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Erməni Milli Konqresinin dünənki, güya bizim hansısa düşərgəni dəstəkləməyimizlə bağlı bəyanatı istər mövcud hökumətin düşərgəsini, istərsə də müxalifəti səhv istiqamətə yönəltdi. Bu sözləri Ermənistanın ilk prezidenti Levon Terpetrasyan yaydığı bəyanatda bildirib. Aydındır ki, mövcud hakimiyyət uğrunda mübarizənin nə iştirakçısı, nə də tərəfdarıyıq. Müxalif düşərgələrdən hansının bu problemi həll etməsindən asılı olmayaraq, bizi yalnız vətəndaş müharibəsindən qaçmağın, mövcud böhrandan yalnız konstitusiya yolu ilə çıxmağın tərəfdarıyıq. Əlbəttə, ən çox arzu olunan variant iki tərəf arasındakı razılaşmadır. Rusiya, Azərbaycan, Ermənistan üç tərəfli razılığına gəldikdə, ən azından müharibənin bitdiyini və itkilər olmayacağına dair vacib bir həqiqəti bir reallıq kimi qəbul etmək lazımdır. Razılaşmanın həyata keçirilməsi və Qarabağ probleminin son həll prosesi yaxın gələcək üçün bir məsələdir. Buna Ermənistan bütün ciddiyyəti ilə hazır olmalıdır deyə Petrosyan qeyd edib.